Başımız üstündə həmişə yumruq, halal adımızı deməyə qorxduq. Damğa da vurdular hələ bu ada, dandıq qorxumuzdan öz babamızı. Kifayət deyilmiş bu da cəllada, dəyişdi 1000 illik əlifbamızı. Yenə soymadı cəlladın kini. O elə düşündü, elə bildi ki, latına keçməklə biz yeniləşdik. O buna düzmədi, 10 il keçməmiş cəlladın əmri ilə Kirilə keçdik. Beləcə qaraldı mənliyin şamı. Bulandı dilimin billur çeşməsi. Bir deyən olmadı əlifbada mı qocaman millətin yeniləşməsi? Əgər belədirsə ədalət hanı, niyə dəyişmədin öz əlifbanı? Sənin sadiq qulun, mənim soydaşım, o yerli rəhbərim, cahil kütbaşım, sustu, danışmadı, yumdu ağzını. Çünki o görmədi, görə bilməzdi sənin məqsədinin əsl məqzini. Sən qanıb, düşünüb keçdin bu qəsdə. O gün dünənimdən intiqam aldın. Mənim 1000 illik tarixim üstə şaliko oynadın, məndən kam aldın. Bir qənim kəsildin mənə o ki var. 1000 illik ruhumun tutdun yasını. 10 ildə neçə yol dəyişmək olar bir xalqın 1000 illik əlifbasını. Etiraz olmadı, oldu bir nəfər. Ona hər tərəfdən göz bərətdilər. Rəhbər deyən sözə nə müzakirə? Ona canımızı qurban verərik. Əlifba nədir ki, lazım gələrsə ana dilimizi dəyişdirərik? Niyə dəyişməsin axı bu satqın? Ata dili varkən ana dilini. Beləsi tur təkdi başında xalqın, satdı vətənini, satdı elini. Bunu deyən oğul həmən o anda rəhbər atasından rütbə diləndi. Bir həftə keçməmiş o rütbələndi. Bəs etiraz edən onun taleyi atdı hər şeyi. Bir müddət Bakıdan köçünü çəkdi, yoxsa müşfiq kimi sürüləcəkdi. Əlifba dəyişdi, buna öyündük. Bilmədik, rişəsiz budağa döndük. Qabağı görmədik öz yaşımızdan, nəsillər arası qırıldı bağlar. Qovulub silindi yaddaşımızdan, qurulan çadırlar, sönən ocaqlar. Hani Banu Çiçək, hani Qazan xan? Biz ki ruhu əsil, qanı əsildik. Qorxud qanı axdı damarımızdan, özümüz qorxuda düşmən kəsildik. Doğudan batıya at çapan babam, mənim Oğuz babam, mənim xan babam təzə kitablarda mənə yad oldu. Soy soya qarışdı, kök unuduldu. Ələnə bilmədik qaldıq ələkdə, gör necə kökündən laxladı millət. Yapıq daxmalarda, kətdə, kəsəkdə